Son 9 ildə Təhsil Nazirliyinə xarici ölkələrdə alınmış 25 mindən çox diplomun tanınması ilə bağlı müraciət daxil olub. Onların 70-75% təsdiqlənib, digər diplomlar bu və ya digər səbəbdən tanınmayıb. Azvijnaz xəbər verir ki, Təhsil Nazirliyinin Akkreditasiya və Nostrifikasiya İdarəsinin rəis səlahiyyətlərini icra edən Samir Vəliyevin sözlərinə görə, həmin diplomların tanınmamasının əsas səbəbi təhsil alan şəxsin mövcud qaydalara uyğun normativ müddət nöqteyi nəzərindən tələblərə riayət etməməsidir. Ümumiyyətlə, diplomların tanınmaması bu məhz o diplomun saxta olmasından demir. Xarici ölkəyə üz tutan, xarici təhsil almaq niyyətində olan istənilən şəxs təbii ki, birinci növbədə düşünməlidir ki, o daha yaxşı və daha fərqli bir təhsil dalınacaq gedir. Çünki orada həm vəsait istifadə olunur, həm zaman nöqtəyi nəzərdən zamanı gedir və sonda əldə etdiyi diplom nostrifikasiya prosesinə və prosedurlarına uyğun olaraq, həmin tələblərə uyğun olaraq əldə olunmalıdır ki, ölkə tərəfindən, idarə tərəfindən o tanınılsın. Saxta diplom anlayışı xarici ölkə universitetləri tərəfindən verilmiş diplomlar sırasında mövcuddur, bunlar var.